Bu ilin birinci rübündə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidməti 34 minə yaxın şəxsi işlə təmin edib. Bu da ötən ilin birinci rübü ilə müqayisədə 13,2% çoxdur. İşlə təmin edilənlər 29.404 nəfəri işsizin dostu proqramı çərçivəsində ödənişli ictimai işlərlə təmin olunanlardır. Həmin şəxslərin hər biri ilə əmək müqaviləsi bağlanıb. Bununla da onlar sosial sığorta sistemində iştirak və gələcəkdə sosial təminat hüquqlarına malik olma imkanı əldə ediblər. Yanvar-mart aylarında xidmət tərəfindən işlə təmin edilənlərin 8826 nəfəri gənclər, 281 nəfəri əlilliyi olan şəxslər, 1876 nəfəri isə məcburi köçkünlər olub. Bu il